Salam dostlar. Biz bu dərsimizdə the average funksiyası haqqında məlumat verəcəyik. Baxın, daha əvvəl belə bir funksiya keçmişdi. Average ifs funksiyası. Bu şərtə görə ortalama alma funksiyasını yerinə yetirdi. Yazdım average ifs və kriteriyalarını ötürürdüm. Birinci bizdən istədiyi parametr maaş tutumluluğu ortalamasını tapmaq istəyirəm. Yəni Ağdaşda ilkin peşə təhsili olan adamların orta əmək haqqını tapmaq istəyirəm. Seçdim maaş sütununu, gəlirəm kriteriya hissəsində. Seçirəm ki, filiallardan Ağdaş seçəcəyik. Üzr istəyirəm. Və yazaq. Ağdaş. Aha. Həmçinin təhsil hissəsində isə ilkin peşə təhsilinə maaş olan işçiləri seçəcəyik. İlkin peşə. Və bununla da 621 nəticəsini aldıq. Yəni, Ağdaş filialında ilkin peşə təhsili işçilərimizin aldığı orta əmək haqqı 621 AZN-dir. Bunu gəlin buraya ilkin peşə yazaq. İlkin peşə. Aha. Və the average funksiyasından bu işi yerinə yetirir. Bəzən bərabərdir the average database olaraq verilənə bazamı ötürürəm. Qeyd edim ki, mən bir name manager düzəldərəm. Baxın, seçirəm bütün hər bir hissəsini. Gəlirəm formulas define name. Baxaq table. Aha. Və bu deyirəm VB, yəni verilənlər bazası. OK. Yazıram bərabərdir the average. Və database istəyir bizdə burada VB-ni ötürdüm. Bizdə də baxır ki, VB var. Yox. VB-ni ötürürəm. Field olaraq ötürəcəm. Maaş sütununu deyəcəm, ortalamasını tap. Kriteriya uyğun olaraq deyirəm, Ağdaş filialında ilkin peşə təhsili adamların orta əmək haqqını tapaq. Və o köydüm əsliqlasam, eyni nəticəni görmüş olaraq. Deməli, biz burada nə öyrəndik? Həm name manager ilə adlar düzəltdi və promo adları funksiyamıza ötürmüş olduq. Bir məsələ qeyd eləmək istəyirəm. Baxın, deyək ki, bizdə var kriteriya hissəsi. Burada əgər biz kriteriya hissəsini eyni sətirdə yazmışıqsa, bu end funksiyasını yerinə yetirir. Yəni, filiala ağdaş olan və eyni zamanda təhsili ilkin peşə olan işçilərin orta əmək haqqısı. Əgər biz təhsilini bir aşağı sürüşdürsək, və burada da baxın kriteriya rangeimizi artsaq, bu o deməkdir ki, mən deyirəm ki, filiala ağdaş olan və ya baxın eyni sətirdə olmadığını görür və ya təhsili ilkin peşə olan işçilərin orta əmək haqqını tap. Bu qayda həm DSAM, DECOUNT, ADECOUNT üçün də qüvvədədir. Qeyd edeyim ki, yenə də tövsiyə edirəm ki, bu menyunu tam yaxşı başa düşmək istəyirsinizsə, data menyusundan advanced filter hissəsini yenidən baxmanızı xahiş edirəm. Bu dərsimizdə biz nə elədik? The average funksiyası haqqında məlumat verdik. Növbəti dərsimizdə the max, the min funksiyaları haqqında məlumat verəcəm. Hələlik.